Bizim bir müəllim var. Çox unikal bir müəllimdir. Video görüntüləri və sosial şəbəkələrdə bəli gündəmə gəldi. Tələbələrin üzərində sınaq edərək dərsləri izah eləyir. Riyaziyyat müəllimidir, həndəsə müəllimidir. Bu sahəni əslində hər adam yaxşı oxuya bilmir. Riyaziyyat hamının yaralı yeridir. Hamının olmasa da əksəriyyətin yaralı yeridir. Riyaziyyatçı olmayanların yaralı yeridir. Məktəb vaxtımızda biz çox əziyyət çəkirdik bu fənnin izahından. Əslində müəllim özü də bildirir ki, mən özüm də məktəb vaxtı çox əziyyət çəkmişəm bu riyaziyyatın izahı ilə bağlı. Amma özüm indi artıq o əziyyətin çətinliklərini görmüşəm deyə, indi özüm fərqli şəkildə izah eləyirəm. Bəhmən Qütsi çox maraqlı müəllimdir. Əməkdaşlarımız ondan bir söhbət eləyiblər. Bəhman müəllim çoxumuzun xatirəsindəki sərt. Çəkindiyimiz riyaziyyat müəllimlərindən deyil. Onun şagirdlərlə ünsiyyəti də, keçdiyi dərslərin forması da fərqlidir. Yaxşı, onunla bu bərabər olarsa, ona niyə düzgün olmayan deyilir, fəlsəfi yanaşılır? Niyə? Çünki ikisi də bərabər qoğuludursa, bu deyil ki, xeyir mi qabaca üstə çıxırsan? Çöp yerinizi dəyişir, indi də sıra məndə verir. Düzdür, yəni bir ayağın obisi ayağında heç bir üstünlüyü yoxdur. Ona görə də bərabər olan halına belə, nə deyirik? Üzgün deyildir, deyirik və fəlsəf olaraq yanaşırıq. Təkcə özünü yox, həm də riyaziyyatı şagirdlərinə sevdirən Bəhman müəllimin atası oğlunun həkim olmağını istəyirmiş. Lakin o, israrla riyaziyyat müəllimliyini seçib. Hədəf və məqsəd riyaziyyatı mükəmməl formada öyrənmək, şagirdlərə ötürmək idi. Bu da səbəbsiz deyil. Çünki mən özüm də orta məktəbdə riyaziyyat dərslərindən çox döyülmüşəm. Bir şagird hər gün döyülərmi, insaf? Amma mən hər gün döyülürdüm. Və riyaziyyat müəllimliyini qurtardıqdan sonra mən nə cür edə bilərəm ki, şagirdlər bunu qavrasınlar. Bunun bir üsulu var. O üsula yaxınlaşma mexanizmini biz tənzimləməli ki, şagird riyaziyyatı sevsin. Dərsləri özünə məxsus yanaşma ilə şagirdlərinə izah edən müəllim deyir ki, tədris zamanı mövzunun həm digər fənlərlə, həm də həyatla inteqrasiyası vacibdir. Uşaqlara nə öyrədirəm tutaq ki, ən nifrət elədikləri trigonometriya, bir kosinuslu trigonometriya. Həndəsənin anası deyir, ləzzət edir kosinuslu trigonometriya. Amma şu deyir, hə, bəli, nə olsun? Ayın üzərində diametri belə olan bir krater var. Hardan bildilər? Ora gedən işıqları göndərir, məsafə bəlli oldu, arasındakı bucaq var. Kosinuslu trigonometriya. Yəni həyatla əlaqələndirmək. T zamandır, zaman qızıldır, qızıl puldur, çevirəndə qramına o da neçədir? Dollardır. Doğru mu? Zaman qızıldır, qızıl puldur, pula da çevirdi hara? Dollara. Şagirdlər riyaziyyat müəllimlərini necə görürlər? Bunlar ancaq Yohan Sebastian baxın, nə bilim, əsərlərini qulaq asırlar. Onlar gülməzlər. Biz də elə bilirdik, amma elə deyil də. Yəni, elə olmamalıdır. Yəni, sevgi olmalıdır. Şagird, yəni, diyaloq mükəmməl olmalıdır. Ünsiyyət mükəmməl olmalıdır. Şagird hər dərdini sənə danışmalıdır. Həqiqətən dərsləri çox mükəmməl və fərqli yöntəmlərlə izah edir. Müəllim bizə İspatlar verir, məsəl üçün, müxtəlif tipli, yəni ispatların həqiqətən də müxtəlif söhbətlərə toxunaraq həqiqətən izah elədiyi üçün dərs sonunda həqiqətən görür ki, həqiqətən biz öyrənmişik. O, bizə dərsləri fərqli yönlər, mizah qataraq danışır. Tək universitet problemləri deyil, bizim şəxsi həyatımızın da problemlərini bəzən həll eləyir. Yəni, hər zaman yanımızdadır, çox sevirik onu. Ümumiyyətlə, Bəhman müəllim istər dərslərdə olsun, istər belə adi vaxtlarda olsun, bizi ilə bütün münasibətləri, həm müəllim-tələbə münasibətindəyik, həm də sanki bir ailə kimi. Dərsləri bizə fərqli yöndən başa salmağı, dərsləri bizə daha yadda qalan eləməyə çalışır da, yəni. Müəllimin ruhunda necə deyim, bir artistlik olmalıdır, aktyorluq olmalıdır ki, o bacarmalıdır bunu. Müəllim elə ki, televizor ekranından sanki bütün dünya buna baxacaqmış kimi, televizor ekranında hər kəs buna baxacaq kimi, o formada ötürməlidir. Bəhman müəllim dərslərdən əlavə vaxtlarda şagirdlərinə seminarlar təşkil edir, müzakirələr aparır. Biz də Bəhman müəllim işlərində uğurlar arzuluyur və belə fərqli müəllimlərin təhsilimizdə çox olmasını arzu edirik.